Bu meseleye gelmek istedim. İran faktörünü vurguluyorsunuz. Siz de Kemal Bey de vurguladı. Burada daha çok İran izni meselesini kaydedirsiniz. Ve vurguluyorsunuz ki bu son değil. Bunun devamı geleceği hansı formada bundan daha geniş miqyaslı bir təxribata gedilebilir. Belə olduğu təqdirde ortada bir Şuşa bəyannaməsi var. Şuşa bəyannaməsi hansı halda dövrəyə girə bilər? Şuşa anlamasında bütövlüklə o bəndlərə biz baxdıqda Türkiye ve Azerbaycan kardeş devletleri olarak hərbi, siyasi ve diğer sferalarda demek olar ki müttefik kardeş devletlerdir. Yani eğer sabah Azerbaycan'ın sərhədlərinə her hansı bir devlet tarafından müdaxilə olarsa hemen Türkiye'nin silahlı kuvvetleri ve Türkiye'nin siyasi rehberliğinin kararıyla hemen Azerbaycan'a destek olunacaktır. Tekce burada Türkiye değil, bilirsiniz ki keçen il Rusya ile de bundan bağlı anlaşma imzalanıbdır. Üstelik de Pakistan'dan bağlanıbdır. Daha mən İsrail ile de demirəm ki hərbi əməkdaşlıq ve silah sursat müdaxilə alınıb satılmaq, satın almalar məsələsində de müttəfiliyimiz var. Ona göre İran bunu çok güzel hesaplayıp, ona göre İran keçibdir o iğrenç diğer siyasi atımlar atmağa. Burada Ermənistanı demek belə eləyək də, quzu kimin ona yazıq gözüylə baxmır. İran hal-hazırda quzu kimin baxsa da Ermənistan, amma kabab gözüylə baxır. Ermənistan ilə kabab kimin xəşləyəcək, çıxıb gedəcəkdir. Bu baxımından Ermənistan, Paşinyan bunu çox gözəl bilir. Sadəcə olaraq imkan vermirlər, şərait yaratmırlar. Çünki hal-hazırda Rusiyanın 5-ci kolonu Ermənistanda getdikcə haradasa 80%-dan gəlib düşübdür. 20-25%-a Rusiya artıq getdikcə yenə də gücünü burada artırmaq istəyir. KTMT kuvvetlerini göndermek istiyor. Buradan da İran, Rusya'nın bu zayıflamasını 80%-dan gəlib düşüb 25%-a bu az göstərici deyil. Çalışır ki, həmin o yerdə qalan faizleri boşluğu doldursun. Nə üçün doldursun? Silahlı müdaxilə edə bilmir. Müdaxilə edə də bilməyəcəkdir. Neynəsin təxribatlarla və Ermənistanı quzu kimi qurban verib, bütövlüklə bu bölgəyə nəzarəti əlinə keçirsin. Ve sonra vəziyyət bu kadar geldi, gerginleşti. Avropa İttifaqı prosesdə bu kadar özünü vasitəçi göstermeye çalıştı. Öz missiyasını getirdi, ikili Ermənistanı yerleştirdi. Biz ne işe yaradı? Avropa İttifaqı missiyası geldikten sonra daha geniş miqyaslı biz təxribatları görürük. O missiyanı, ben yine qeyd edirəm, gələndə hamı narahat olurdu. Ben birinci gündən də dedim ki, gətir narahat olmayın. Bu missiyanın Azərbaycana karşı az da olsa heç bir təsiri olmayacak. Bu missiyanın... Məsələn, bunu indi öz xeyirlərini, Ermənistan xeyirini yaza bilməz mi? Yox, hey, burada yazmaqdan söhbət getmir. Bu missiyanın bir dana binokulu var, bir dana blanklontu var, bir dana da gələmi var. Bundan başqa bu missiyanın heç bir şeyi ola bilməz. Missiya ola bilər ki, tərəfləri çağırsın sakitçiliyə, tutalım ki, ateşkəs bağlansın. Digər o Ermənistan tərəfi meyitlərini, cəsədlərini, yaralılarını meydandan çıxartmağa buna köməklik edə bilər. Tövsiyələr verə bilər, amma missiya durub Azərbaycana qarşı hər hansısa bir ultimatumu vermək bu mümkün deyil. Amma bu baxımdan missiyanın gəlməyində məqsədi var. Bilirsiniz ki, missiyanda bura dəvət olunmağında Paşinyanın rolu var. Çox böyük Paşinyanın rolu var. Həmin o Brüsseldə o vaxt görüşündə də o bəyan eləmişdir ki, xahiş edirik o nümayəndələr gəlsinlər ki, Azərbaycan tərəfi görməsin ki, Ermənistan Rusiya ilə birləşib hansısa bir Azərbaycana qarşı sərhəd yani keçib hansısa bir əməliyyatları keçirməyə hazırlaşır. Yəni bu Paşinyanın dəvəti ilə gəliblər bunlar. Bu baxımdan onlar orada apardıqları o missiyanın Paşinyanın hazırlaşdırılıb üçüncü qüvvələr tərəfindən dedizdirməsi ki, gəlsinlər köməyə dəstək. Onların bir missiyası var. Rusiyadır. Rusiyanın 102-ci bazasıdır Gümrüda. Burada bütövlüklə nəzarəti əllərinə götürməkdir. Bütövlüklə kəşfiyyat məlumatlarını toplamaqdır. Və təbii ki, ikinci də İrandır. İran da bunu çox gözəl bilir. Və ona görə də bütövlüklə bu əməliyyatlar həmin o bölgələrdə keçirilir ki, haradakı o missiya kəşfiyyat məlumatları toplayır. Ona göre de hemen o Avropa İran ona göre hemen arazileri hedef seçiyor. Elbette ki İran'da öz keşfiyatı işleyir, öz məlumatları var. Heç keşfiyatı işlemesin. Elə Ermənistandakı və qafandakı o şeytan yuvası var ki, hansı ki konsolosluq açıblar. Tövlülə o şeytan yuvası. Oraya yani keşfiyat şeytan yuvasıdır ki, tövlülə o məlumatları toplayır, tövlülə İran'a ötürülür. Orada baş veren her hansı bir hərəkət, her hansı bir çığırdan hansı kimse keçib gedib gəlmək. Tövlülə nəzarətdədir. Aydındır. Çok kısa, aslında siz bunu vurguluyorsunuz ama efirin sonunda ona göre ümumiləşdirməyinizi istəyəcəm. Məlum məsələ, sülh müqaviləsi imzalanmayıb. Ermənistan tərəfinə edilən çağırışlara baxmayaraq, ki, özü müsbət istiqamətdə verilən açıqlamalara baxmayaraq, bugün sərhəddə təxribata gedilir. Havadarlar hesabına gələn açıqlamalar da bunu deməyə əsas verir.
Bu Azərbaycan tərəfinin, Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini birbaşa olaraq təhdiddir. Buna görə də Azərbaycan tərəfi sərt olaraq reaksiya verir. Və görünür ki, burada da Azərbaycan tərəfi sadəcə olaraq cavab tədbirləri verməklə kifayətlənməyəcək. Siz vurğuladınız tavır istiqamətini də. Bu proseslərin məntiqi, nəticəsi nə olacaq? Saysaq bir daha. Məntiqi yəni bu Nəzər Azakir Laçın istiqamətində bizim sərhəd buraxılış məntiqəsinin yaradılması məsələsi də artıq an məsələsidir. Bəli. Bilirsiniz, nəticəm bəllidir. Yəni Azərbaycan qəti şəkildə nə edəcəyini bilir. Yəni addımlarını atır. İndi qarşı tərəfi bu qane edir, qane etmir. Bu bizim üçün maraqlı deyil. Azərbaycan öz sərhədlərini möhkəmləndirəcəkdir bir dəfənlikdən. Artıq bu proseslər gedib, bu proseslər getdikcə ən xüsusən də bax buradakı həmin o qornizordan gəlib Azərbaycana tərəf Laçına keçib o həmin o körpünün üstündəki, Həkəri çayının üstündəki olan körpünün üstündə biz nəzarət bütövlüklə nəzarət üzərimizə götürəndən sonra artıq Qarabağdakı Xankəndən təki olan o separatçı rejimin üstəlik də ki həmin o silahlılarının getdikcə nəfəsini biz oksigenini kəsəcək. Oksigen kəsiləndən sonra artıq təbii ki proses bütövlüklə Azərbaycanla görüşə gəlmək, görüşlərin keçirilməsi, digər məsələlərdə bunlar aktivləşəcəklər. Burada aktivləşdikcə təbii ki biz artıq o qərb istiqamətində, tavuş istiqamətində biz orada öz sərhədlərimizi yenidən möhkəmləndirməliyik. O anklavların 1-2-3 anklav da olsa biz bunları geri gətirəcəyik. Yəni buradakı qaynar faza keçəcəkdir bizim qərb tərəfimizdə. Həmin proseslər orada davam eləyəcəkdir. Orada davam etdikcə də təbii ki biz getdikcə artıq tövlüklə bizim o sərhədlərimiz möhkəmlənir. Tövlüklə istehkam işlərimiz gedir, yüksək səviyyədə gedir və indi zaman özü göstərəcəkdir. Zaman hansı istiqamətə gedəcəkdir. İndi təbii ki bu proseslərdə hansı aktorlar, oynayacaqlar, kimlər razılığa gələcəklər, kimlər danışıqlara gələcək, bunu zaman özü göstərəcək. Amma hal-hazırda sülh müqaviləsinin bağlanması, mən demişdim, yenə də deyirəm ki, bu reallıqda görsənmir, bu hələ çox uzanacaqdır, bu xəmir çox su aparacaqdır. Çünki burada ən birinci bu saat vəziyyət bir dənə olmalıdır ki, İranın buradakı təsirini, İranın buradakı oyunu qarşısını almaq və təbii ki, burada həmin o İrana qarşı olan qüvvələr kimdir burada? Təbii ki, Qərbdə və Amerikadır. Rusiyada çox maraqlı oldu ki, bu səfər bu proseslərdə geridə qaldı, gecikdi, iştirak edə bilmədi. Rusiya hansı formada iştirak edəcək, çox maraqlıdır. Çalışacaq bu barışıq yaratsın, çünki yoxdur orada. Məsələ, yəni bu tərəfləri imkan verir yenidə prioritet olmaq üçün, vasitəçi olmaqda ön plana çıxmaq üçün, bəlkə də elə ulduzu parlayacaq. Yox, qətiyyən o, qətiyyən. Burada artıq İran faktorudur, Rusiyanı zəifliyindən istifadə edir, zəifliyindən istifadə edir. Burada həm Rusiya, həm Azərbaycan, həm Qərbə əzələr nümayiş etdirir. Son zamanlar özünüz görürsünüz ki, Çinin vasitəsilə İran, Səudiyyə ilə necə əməkdaşlıqlar o səviyyəsinə gəldilər, çatdırlar. Heç kimin ağına gəlməzdi ki, onlar barışacaq. Kim eşitdi? Bəli, çox hamı təəccübləndi. Digər hələ böyük bir oyunlar gedir ki, hansı ki, İran onun üstündə işləyir, çalışır. Bunu zaman indi əvvəlcədən, öncədən gəlmək etmirəm. Zaman özü göstərəcəkdir, özümüz bütövlüklə gedən inkişafı görəcək. Amma hazır ki, bugünkü eskalasiya birbaşa İranın Rusiyadan xəbərsiz əməliyyatlarıdır.